Çinim sizden sonra bugün qandaq xatır gün biləmsiz? Doğulğan günüm. Xata. Doğulğan gününüz. Xata. Emse. Şunu bilmegen boldu, işkimiz ayrılaylı. Çinim aldı bilemen qandaq xatır günlükken et biyerəmsiz. Bugün işkimiz tuncaq etim süyüşkəlikimizden 100 günlük xatır günü. Oh my god, muşundaq mı xatır gün ba mı? Siz şu beni yaxşı görməz bob qapsız. Yok, ben yaxşı. Demek siz burunqı muhabdığınız seyxini bitirsiniz. Yok, yok, çinim. Mən tünü gün doktorxanağa basam, o sunuq bilen doktorxan deyitirdim. Onu gireyim, babdo. Nere sunubdo? Qarağsız onu gireyim, köngül bilu atsız. Nemişke, mənden nemişke doktorxanağa badınız, dəb sormaysız. Nemge badınız, cine, doktorxanağa. Vey, man köngül bilişini bildikən sizə. Sonra bakay, burunqı muhabdığınız çıraylıq mı? Siz çıraylıq, siz çıraylıq. Onda bos, nemişke onun bile yürgen. Yan sonra bakay, mən köyüne keysem çıraylıq mı? O keys çıraylıq mı? Elbet, siz çıraylıq da, cine. Onun köyüne keygen altı esinizde bakken. Meni yaxşı görməydikən. Yox, cinim, mən qəsəm qıb verəyim. Mənim yürüyümdə fəqət sizdən başqa adam yox, cinim. Qəsəmlərinizi qandaq qılamay. Şunda əstaydıl. Əstaydıl bulu məndə. Qandaq bu siz hazırlanıb düşəndirəm. Nədən gəlgən burunqu muhabbətiniz? Siz məni tunçu muhabbətim deyən qoyun.